İsmail'le oyaktı. Vatan ola dayaktı. Siz öz kanımızdı. Öz kanımızla şahane vurursunuz. İsmail'le oyaktı. Vatan ola dayaktı. İsmail'le oyaktı. Götürün, götürün. Yanvarın 26-sında ictimai fəal gənclər Bakıda etiraz aksiyası keçirdilər. Silahları üstümüzdən çəkin tələbi ilə. Aksiyaya qatılanların sözlərinə görə məqsəd İsmailıda və daha öncə Binə Ticaret Mərkəzində baş verən etirazlara sərt müdaxiləyə diqqət çəkmək olub. Ölkədə artıq narazılıq insanlar döyüşmür bu narazılığa. İsmail ayaqdır. Bakı ona dayaqdır. Məsələsi yox. Qarşı durmayaq. Oho! Oho! İtələm oxu! Aksiyanın öncədən fəvvarələr meydanında keçirilməsi planlaşdırılsa da, polis və mülki geyimlilər ərazini nəzarətə götürmüş, meydana giriş məhdudlaşdırılmışdı. Gəlin mobili, alternativ yollardan istifadə edin. Keçir, gəlmir. Ərazidə su şırnağı maşını da vardı, bir neçə iri tutumlu avtobuslarda dəbilqəli polislər də. İsmailli yetmiyib! Qeyrətimiz yetmiyib! Bu hakimiyyət hamilə bilmir ki, sizi çox istəyir. Yollar, körpülər düzəlir. Xeyr, onlar orada nə qədər pul mənimsin, milyonlar, milyardlar qazanır. Axı, haradadır o pullar? Niyə bizə çatmır? Niyə səhərdən axşama kimi istəyir? Bir ay 200 maraqdan ötürür. Niyə? Niyə? Gəlin bura! Gətirin bura! Ağır olsun beni polise! Ağır olsun! Getir, getir! İlk şüarlar sahil bağında səsləndi. Elə həbslər də orada başladı. Olaylar paytaxt sakinlərinin gözü önündə baş verirdi. Bu cavan uşaqlarımızı vururlar, ürəkləri gedir, başları yarılır. Nəyə lazımdır belə şeylər? Nəyə lazım? Bunu sülh yolu ilə həll eləsinlər. Buraxın məni! Vallahi mən pis baxıram, pis oluram o uşaqlara ki, belə vururlar. Öz başımda, öz başımda! Heç kümrə xəstəlik bulur. Qaldı, keçin, yıxılır. Nəhə bəcəl! Aksiyada saxlananların olduğu avtobuslardan birinə mənşəyi bilinməyən və qaz olduğu güman edilən maye vurulduğundan insanların nəfəs almasında çətinlik yarandı. Çıxın qırağa, çıxın, xoş gəlin, çıxın qırağa. Qazdır, deyə bilərsiniz. Qaz yoxdur, maşın var. Maşın tüsüsüdür, qazda bir yox. Çəkmiş. Etirazçılar fəvvarələr meydanında da şüar səsləndirdilər. Daha sonra aksiya bulvarda davam etdirildi. Saxlananlarla bağlı rəsmi məlumat yoxdur. Aksiya iştirakçılarının məlumatına görə azı 50 nəfər etirazçı saxlanıb. Əlihar, sərbəst toplaşma haqqında qanunun tələblərini pozursunuz. Xahiş edirəm, dağılışın. Əks təqdirdə baronunuza qanunlu tədbir görüləcək. Çox. Dağılışın. Tamaşa qaldı.